Şəkildə gördüyünüz şəxs Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı cənab İlham Əliyevdir. Yəni ölkənin prezidenti, ən yüksək vəzifəli şəxsi öpüb gözünün üstünə qoyduğu bayrağı Gəncədəki məmurlar heçə sayır. Həm də şəhid bulağında olan bayrağın vəziyyəti göz qabağındadır. Bəs yaxşı, bu ərazi üzrə bələdiyyə, icra nümayəndəsi hara baxır? Hər ay kartı salıb, maaşı alıb, aparıb yiyəndə nə fikirləşir? Bəs o bayrağın üstündə minlərlə şəhidin qanı var, minlərlə qazinin haqqı var, veteranın haqqı var. Ha, sizin burnunuzdan gəlsin. Dövlətimizin üçrəngli bayrağını niyə o vəziyyətdə saxlayırsınız? Nə səbəbə? Bayrağın üstün otalaq basıb, qabağı kanalizasiya, şəhid bulağı deyə o. Ona vəziyyətdə saxlayarlar bəs. Öz də harda? Gəncə şəhəri Azərbaycan küçəsində, ölkənin adını daşıyan bir küçədə şəhid bulağı bu vəziyyətdədir, Azərbaycanın bayrağı bu vəziyyətdədirsə, o məmur hansı üzlə deyir ki, mən xalqa xidmət eləyirəm? Hansı üzlə bayrağının şəhidinin qədrini bilməyən məmur kimə xidmət eləyə bilər ki?